müessesenin yaradılması Azərbaycanın bu sektora olan ehtiyacını tamamilə ödəməyə hədəflənib. Meyvəli arpa emalı zavodunun ilkin istehsal gücü 11 min ton hesablanıb. 2 hektar ərazini əhatə edəcək. Zavodun ikinci mərhələsində istehsal gücü 17 min tona çatdırılacaq. Beləliklə, ilkin mərhələdə 13 milyon manatlıq idxal əvəzlənəcəksə, növbəti mərhələdə bu rəqəmin artıq 20 milyon manata çatdırılacağı gözlənilir. Zavod ixrac gücünə də malik olacaq. Zavodun İmişlidə yerləşməsi isə təsadüfi deyil. İmiş Şəkər Zavodunun ərazisində tam infrastrukturla təminatlı olduğu üçün biz burada bu zavodun inşasını qərarını verdik. Həm dəmir yolu vasitəsilə, həm avtomobil nəqliyyat vasitəsilə xam malın çatdırılması, son məhsulun müştərinin ünvanına göndərilməsi burada mümkün olacaq. İmişli rayonu təbii ki, iqtisadiyyatına da ki, öz töhfəsini verəcəkdir. Zavodun inşasına yeni başlanmasına baxmayaraq, artıq Mərkəzi Asiya və Yaxın Şərq ölkələri, xüsusilə də İraq və Əfqanistandan əməkdaşlıq üçün müraciətlər daxil olub. Xarici ölkələrdən gələn müraciətlərlə yanaşı, Azərbaycanda fəaliyyət göstərən xarici şirkətlərlə də əməkdaşlıq gözlənilir. Belə bir zavodun inşası bu sahənin inkişafı üçün ən vacib şərtlərdən biridir. Azərbaycanda istehsal olunan xam malın lazımi keyfiyyətlərə sahib olması, gələcəkdə Azərbaycanda pivə istehsalı sahəsinin inkişafına kömək edəcək. Zavodun fəaliyyətə başlaması ilə yerli pivənin istehsalının maya dəyərində bəzi optimizasiyalar mümkün olacaq. Bununla da həm alkoqollu, həm də alkoqolsuz yerli pivə istehsalçılarının yaxın coğrafiyaya ixrac imkanları artacaq. İnvestisiya dəyəri 25 milyon manat olacaq müəssisədə 50 nəfər daimi işlə təmin ediləcək. Rauf Məmmədov, Zaur Dadaşov, ASTV Xəbər.